Nəqeymərhəmünullah deyir ki, vara ehli axirətdə ona zərər verəcək işləri tərk edəndir. Zühd isə deyir ki, axirətdədir ona fayda verməyəcək işləri tərk edən. Baxır gör axirətdə fayda vermir ki o iş ona. Ondan məşğul olmur. Bax bu zühd ehli ən üstünüdür. Yəni hətta vara ehlindən də üstün. Yəni adam baxır ancaq axirətində faydalı olan məsələlərlə məşğul olur.